Qarğış edən peyğəmbər. Peyğəmbər qarğış edirdimi? Peyğəmbərin qarğış etməsi. Mən sizinlə hardan oxuyum bunu? Bunun o qədər hədisi var ki, mən hansını oxuyum özünü bilmirəm. Deməli, ilk oxuyacağım hədis Səhih Müslümin Yaxşılıq, Ziyarət və Ədəbi kitabının 25-ci babının 95-ci hədisi, 2603-cü hədisi, 2603 Buxarədə. Nədir burada Buxarədə? Buxarədə Müslümdə. Deyir ki, Ənəs bin Malik rəvayət etdi, dedi ki, Ümmü Süleymin yanında yetim bir qız var idi. Ümmü Süleym Ənəsin anasıdır. Rəsulallah bu yetim qızı görərək, o sənsən mi, həqiqətən böyümüsən, yaşın böyüməsin. Uşağa deyir ki, yəni, sən artıq böyümüsən, o sənsən, uşaqlıda olan qız, yaşın heç böyüməsin, deyə ona qarğış edir Məhəmməd Peyğəmbər. Bunun üzərində yetim qız ağlayaraq Ümmü Sələmin, Süleymin yanına döndü. Ümmü Süleym, sənə nə oldu ay qızcığaz deyə soruşdu cariyə. Nəbiyullah, yəni Allahın peyğəmbəri bu uşağa deyir, yaşın böyüməsin deyə qarğış etdi. Qarğış etdi. İndi artıq mənim yaşım əbədi böyüməyəcək, yaxud ömrüm uzamayacaq dedi. Ümmü Süleym tələsik baş örtüsünü sarınaraq dərhal çıxdı. Rəsulallah rast gəldi. Rəsulallah ona Ümmü Süleym deyə soruşdu. Nə var Ümmü Süleym deyə soruşdu. O da Nəbiyullah, ey Allahın peyğəmbər nəbisi. Sən mənim yetim qızıma qarğış mı etdin deyə dedin. Nəymiş o da Ümmü Süleym qarğış nə deyə buyurdu. Ümmü Süleym də o yaşı böyümə və ömrünü uzanma deyə dua etdiyini söylədi. Dedi, uşaq deyib ki, anasına ki, sən peyğəmbər mənə deyib ki, sənin yaşın böyüməsin. Şey eləmişsən, nəsə qarğış eləmişsən. Bunun üzrə Rəsulullah güldü və belə buyurdu. Ümmü Süleym bilmirsə ki, mənim Rəbbimlə şərtim var. Şərtim. Görürsən, qaş vurdu, gözlərdən vurdu, gözü çıxardılar. Görün ki, şərtə baxın siz. Uşağa qarğış edirmiş Peyğəmbər. İndi bunun şərtinə baxın siz. Deyir ki, şərtim var, nədir bu şərti? Deyir, mən ancaq bir insanım, bəşərin razı olduğu kimi razı qalar. Bəşərin qəzəbəli ki, qəzəbələrəm. İndi ümmətimdən hər hansı əleyhinə haqq etmədiyi, ümmət əleyhinə haqq etmədiyi dua etsə, haqqın əleyhinə ya, haqq etmədi. Peyğəmbər haqsız belə çıxardılar burada. Etsəm, onun üçün bir təmizlik suyu, bir zəkat və qiyamət günündə onun özü ilə Allaha yaxınlaşacaq bir ibadət etməlisə dedim. Allahla gəl Peyğəmbər şərt kəsib ki, mən kimin haqqında onun əleyhinə haqqı olan şey, yəni haqqdan kimin haqqında bir dua etsəm, ona nəsə bir pisdir desəm, onun əleyhinə etdir. Bax, qiyamət günündə onun üçün bir dua, bir ibadət olaraq gətir. Yəni mənim qarğışım onun üçün bir şey sayılsın. Dua sayılsın, ibadət sayılsın, Allaha yaxınlaşmaq bir əməl kimi sayılsın. İndi burada deyirəm, qaş düzələrində gözü çıxarılır Peyğəmbərə. Peyğəmbərin qarğışı haqsız olsa, onun yaxşı bir əməl sayılsın, Peyğəmbərə burada haqsız bir şəxs yoxsa, Peyğəmbər haqsız bir şəxs olur. İkinci hədis, deməli, Səhih Müslümin İçkilər kitabının 13-cü babının 107-ci hədisi, 2021-ci hədisində oxuya bilərsiniz. Sizdə Müslüm varsa açıb oxu, yoxsa internetdən oxuya bilərsiniz. Orada nə deyir? Deyir ki, Rəsulullah yanında sol əliyi yemək yiyən biri yedi və Peyğəmbərin sağ əlinlə ye deyə buyurdu. Adam bacarmıram dedi, Əfəndimiz Peyğəmbərdir, yəni Əfəndimiz bacara bilməyəsən. Onu ancaq kibir mən etdi. Yəni, sən bacarmaya baxdın ki, sənə bacarmayın, sənə ancaq bu təkəbrin, kibir, təkəbri, böyüklənməyin sənə buna qadar etdi, buyurdu. Ravi dedi ki, bir daha onu ağzına, əlini ağzına qaldıra bilmədi. Artıq qarğış edir, baxa Peyğəmbər. Bunu Peyğəmbərin, bilirsiniz, Peyğəmbər möcüzə olaraq yazılır, bunu, bu qarğışları. Bu deyil, bax, görürsün, Peyğəmbərin möcüzəsidir. Peyğəmbər ki, sənin əlin qurusub, onun əlin bir daha qalxmadı, Peyğəmbərin möcüzəsi. Görün, Peyğəmbərin düşmənlərə, Peyğəmbər haqqında nələr uydururlar. Deməli, bu qarğış hardan gəldi, çıxdı bizə? Bu qarğış, deməli, oxuyuruq hardan biz? Tövratın yenə yaradılış kitabı 9-cu fəsildə Nuh Peyğəmbər həmənki pasajında o hekayəncə Nuh Peyğəmbər oğluna qarğış edir ki, deyir, Nuh, deməli, 9-cu fəsildə 24, 25, 26, 27-ci cümləni oxuyursunuz. Deyirsiniz ki, Nuh, deyir, Nuh öz sərxoşluğuna ayıldı və kiçik oğlunun əməlini bilib dedi, Kənana lənət olsun, öz qardaşlarına qul olsun. Qardaşların qullarına qul olsun, o yenə Samın Allahın Rəbbi alqış olsun, Kənan ona qul olsun, Allah Yefəsə gəlişlik versin, Samanın çadırlarında yaşasın, Kənan ona qul olsun, dedi. Nuh Peyğəmbər oğluna qarğış edir.
Görürsünüz, Tövratdan götürülüb bu. Burada da Məhəmməd peyğəmbər qarğış edir. Amma Quran nədir Məhəmməd peyğəmbər haqqında? Baxın, Ali İmran 159. Açır sözünüz, bərabər oxuruq. Ali İmran 3-cü surə. Deyir ki, orada ayədə Allah. Allahın mərhəməti sayəsində sən onlarla mülayim rəftar etdin. Mülayim. Allahın mərhəməti sayəsində sən onlarla mülayim rəftar etdin. Əgər sən kobud, kobud, kobud və daş qəlbli olsaydın, onlar hökmən sənin ətrafından dağılışardılar. Sənin ətrafından dağılışardılar. Sən onların günahlarından keç, Allah da onların bağışlamasını dilə və görəcəyin işlər barədə onlarla məsləhətləş, məşvərət. Məşvərət edirdi peyğəmbərlər, onlara qarğış eləmirdi. Onları söymürdü, onlara məşvərət edirdi. Onlara kobud davranmır, daş qəlbli deyildi peyğəmbər. Məsləhətləş, qətir qərar gəldikdən sonra Allaha güvən, həqiqətən Allah güvənləri sevir. Ali İmran 159. Onlara kobud deyildi, onlara yumşaq davran, daş qəlbli deyildi. Tövbə surəsi 128-ci ayəsi. Sizə deyir, növünüzdən, özünüzdən elə bir elçi gəldi ki, sizin əziyyət düşməniniz ona ağır gəlir. O sizə qarşı qayğı keş, möminlərə şəfqətli, rəhimlidir. Bu ayə. Şuara 215. Sənə tabi olan möminləri qanadının altına al. Qanadının altına al. Qanadının. Onları şəfqətlə, mərhəmətlə rəftar et. Hicr 88. Onların bəzi təqəbələ verdiyimiz fani dünya malına gözünü dikmə. Onlara görə kədərlə möminlərə yumuşaq davran. Möminlərlə yumuşaq davran. Hətta onları mülayim rəftar et. Onlar Peyğəmbərə döyüşdən qoyub qaçmışlar orada. O Uhud döyüşünün şeyində, səhnəsinin içindədir ki, onlar Peyğəmbərə dinləmirlər orada. Allah yenə deyir ki, bilirəm səni dinləmədilər. Amma yenə də onlara yumuşaq davran. Yumuşaq davran onların. Allahın mərhəməti sayəsində. Peyğəmbər onlarla belə yumuşaq rəftar edirdi. Özü də Ənbiya surəsinin 107-ci ayəsi, səni aləmlərə ancaq bir rəhmət olaraq göndərdik. Qələm surəsinin 4-cü ayəsi, həqiqətən sən böyük əxlaq üzərindəsən. Peyğəmbərə xüsusiyyətlərini Allah sayır burada. Necə müsəlman necə olmalıdır, mümin ol necə olmalıdır, Allah onu göstərir. Amma bunlar Peyğəmbər haqqında hekayəni durdular ki, sonra deyir ki, hədis vəhidir. Vəhidir, Allah deyib ki, Peyğəmbərə o da qarğış elə ona. Allah burada deyir ki, sən Allahın mərhəmət sayıda olur, yumuşaq davranır. Orada deyir ki, o da qarğış elə. Allah hansını deyib bunların? Hansını deyib bunların? Vəhidir bu sizin rəvayətləriniz. Xeyr, şeytanın uydurduğu hekayələrdir bunlar. Peyğəmbərin qarğış etməsi hekayəsi.